Dostlar, qoymayaq bu uşaq dünyadan getsin də. Yəni bir insana can vermək, bütün bəşərə can vermək kimidir. Görün nə qəşəngdir. Adı nə Dayxandır? Bəli. Xahiş edirəm, ailə çox, yəni çıxılmaz vəziyyətdədir. Yəni bunun əməliyyatına çox pul lazımdır. Yəni üstlərinə götürüblər ki, yəni əməliyyat olsa uşağın bax çanaq sümüyü yoxdur. Burada bud sümüyü yoxdur. Yəni uşaq əməliyyat olsa buna minnə qoysalar, İmplant qoysalar qoysalar, uşaq düzələcək, uşaq yeriyəcək, uşaq gələcəkdə yaxşı Quran hafizi ola bilər, yaxşı bir cəmiyyətə faydalı insan ola bilər, yaxşı bir müsəlman ola bilər. Can inşallah 1 manat, 2 manat, 3 manat kim istəyir, bacı bir dənə kartu de yavaş-yavaş. 41 69 73 88 60 46 93 63 87. Bir də yavaş-yavaş de. 41 69 73 88 46 93 63 87. Hə. Xahiş edirəm 1 manat, 2 manat anadır, ailədir, bir tək qoymayaq. Bax bu uşaq göndərəcəklərdir. Yəni vallahi Ramazan ayıdır. Allah Rəsulü Muhammed sallallahu əleyhi və səlləm deyir ki, bu ayda bağışlanmamız çıxan qulun burnu yerlə sürünsün. Vallahi bəlkə də bu uşağa atdığınız 1 manat, 2 manat qiyamət günü sizə şəfaətçi olar, sizi cənnət əhli eləyər. Bu ananın, bu duanın, bu uşağın sizə duası bəs eləyər. Hə? Hə, Ayxan. Siftəmidən gələcək, amma çəkmə orasını.